Maris Dryon, sarışın qız. Onlar 8 nəfər idilər. Səyyar qospitalın bir palatasında 8 yaralı əskər. Əskərləri sanitar arabasından endirəndə axşam düşmüşdü. Bu şəhərin adı nə idi? Və onları şəhərin harasında yerləşdirmişdilər? Damında böyük qırmızı xaç olan bu tikili, qospitala çevrilməmişdən öncə böyük bir malikanə deyildimi? Onlar bu haqda heç nə bilmirdilər. Lakin sanki küçədən palataya şəhərin səs-küyü daxil olurdu. 8 nəfərdən yalnız ikisi bir-biri ilə tanış idi. Yəni əgər bir alayda xidmət etməni tanışlıq saymaq olarsa. Heç olmasa bu iki şəxs zabitlərin adlarını xatırlaya bilirdilər və bu onların dost olma illüziyasını yaradırdı. Sən o deyilsən ki, bir dəfə gözətdə durub məni kazarmaya, paltomu təmizləmək üçün qaytarmışdın? Ola bilər. Həqiqətən xatırlayıram. Faruanın ayağının birini mərmi aparmışdı. O qara pərdəli pəncərə önündə olan ilk çarpayını tutmuşdu. Gombol Luvien düz uzanmışdı. Bədəninin üst tərəfi və başı gipsdə idi. O başqa yaralı əskərlərə Faruadan uzaq düşdüyünə görə hissli idi. Yaralı Renoldiye. Əskər yaralı Renoldiye bilmirdi ki, artıq kör olub. Başının tamamilə sarğı ilə sarılmasına baxmayaraq ona elə gəlirdi ki, saçları gözünün üstünə düşüb. Bu hətta biraz məzəlidir, Mazare dedi. O 6-cı çarpayda uzanmışdı. Bu otaqda qapalı olmaq və harada olduğunu bilməmək məzəlidir. Mazare cənublu idi. Gözləri alışıb yanırdı. Onun bədənindən onlarla mərmi parçaları çıxarılmışdı. Gecə lampası yanırdı. Yata bilənlər uyumuşdular. Farua yanında olan kətan qara pərdəyə uzun müddət baxdı. Səhəri gün səhər tibb bacısı gəldi və pərdəni qaldırdı. Palata çox işıqlandı. Farua çarpayının mərkəzində əyləşmək üçün əllərinə söykənərək oturdu. Hə, Farua, küçədə nə var, nə yox? Luvien soruşdu. Küçədə? Farua gözlərini ovuşdurdu. Elə həmin an Renoldiye, ah bu saçlar, həmişə gözümün üstünə düşən bu saçlar, dedi. Hansının ki, yalnız ağzını sarğı ilə sarımamışdılar. Hələ yaxşı ki, pəncərə önünə görən birini qoyublar, Renoldiye dedi. Mən çox ümid edirəm ki, bir neçə gündən sonra palataya sakitliyi düşdü. Farua başını pəncərəyə çevirib dedi. Küçə pis deyil. Şikayət etməyə dəyməz. Yaxşı bir yerdəyik. Kiçik bir bağ var, sonra yol, sonra isə evlərdir. O təsvir etməyə başladı. Evlər alçaqdır, kərpicdən tikilib. Qoca kişi əlində qəzet küçə ilə yeriyir. Evdar qadınlar komisyon dükanlara gedirlər. Yaralı əskərlər susaraq diqqətlə Faruanı dinləyirdilər. Avtomobilin səsi şüşələri titrətdi.
Bu böyük, əsgərlərlə dolu hərbi yük maşınıdır. Onların pilotları da var, Fərua dedi. Bəs qadınlar? Küçədəki qadınlar necədir? Mazare soruşdu. Fərua özünün gözəl ağ dişlərini göstərib gülümsədi. Qardaşım, həyəcanlanma. Səni əmin edirəm ki, onlar gözəl deyillər, Fərua dedi. Fərua üzərinə yataq ağını çəkib gözlərini qapatdı. Lakin bir dəqiqədən sonra o qalxıb pəncərəyə baxdı və birdən qışqırdı. Budur, gözəl bir qız. Nə yaxşı, Mazare dedi. Nə yaxşı, necə biridir? Sarışındır. Saçını arxadan hörüb. Çox gözəldir. Səhər sərgüzəştsiz keçdi. Günorta vaxtı Fərua dedi. Budur həmin sarışın qız. Səhər küçədən keçən qız bura baxır. O əlini qaldırıb sanki salamlaşırmış kimi bir hərəkət etdi. Bu zaman Fərua gülümsəyirdi. Qadın başını çevirdi, Fərua dedi. 2 saatdan sonra o yenə elan etdi ki, sarışın qız küçə ilə keçir. Mən düşünürəm ki, o makinaçıdır. Fərua aydınlıq gətirdi. Saat 6-da da qız yenə peyda oldu. Bu dəfə Fərua təntənəli surətdə hamını əmin etdi ki, qız uzun müddət onların pəncərəsinə baxıb. Gecə yaralı əsgərlər darıxdırıcı əhvalla uyudular. Səhər açılan pərdə onlara ümid gətirirdi. Və bir neçə gün müalicəvi prosedur, qızdırma cədvəlinin yoxlanması, sarğıların yenilənməsi, həkim nəzarəti, yemək qəbulundan başqa çox qəribə bir vaxt vardı. O vaxt ki, sarışın qızın gəlişini gözləyirdilər. Fərua, sən aşiq olmusan, yaralı əsgərlər deyirdilər. Xeyr, siz özünüz də görürsünüz ki, mən ciddi deyiləm, Fərua cavab verirdi. Elə düşünmək olardı ki, pəncərə arxasından keçən intriqa onların şəxsi əhvalatıdır. Palatada olanlara elə gəlirdi ki, uzun müddətdir buradadılar və gənc sarışın qız artıq 100 dəfələrlə, 1000 dəfələrlə küçədən keçib. Yaralıları başqa heç nə maraqlandırmırdı. Əgər Fərua günorta mürgələyirdisə, onlardan kimsə qışqırırdı. Ey Fərua, vaxt yaxınlaşır, de görək. Amma Fəraonun müharibədən öncə dərzi olduğunu bilirdi. Sən sarışın qıza geyim də tikmiş ola bilərsən, Fərua, yaralı əsgərlər deyirdilər. Fərua isə düşünürdü. İndi mən bir ayaqla masamın arxasında necə oturacam? Mazarenin səbri tükənmişdi. O qısqanır və hətta paxıllıq hissi də keçirirdi. O, Fəruadan öncə qospitaldan çıxacağına ümidli idi. Sonra onun çəlikləri də var. Mazare düşünürdü. Bu vəziyyətdə onun görünüşü necə olacaq? Eyni anda Mazare çiyinlərini dik tutub şəhərin küçələrində gəzişdiyini xəyal edirdi. Günorta
Faruanın ağlına belə bir fikir gəldi. Köhnə vəsiqə kağızından 3 ədəd qəlb kəsib, sarışın qız keçən zaman pəncərəyə yaxınlaşdırdı. Növbəti gün Farua geniş təbəssümlə dedi: "Qız donuna ürək formasında sancaq taxıb." "Donu nə rəngdədir?" Mazare soruşdu. "Yaşıl güllü dondu." 2 gün keçdi. Hər səhər Farua yaralı əsgərlərin sualları ilə əhatə olunmuşdu. Bir dəfə Farua dedi: "Xeyr, qız hələ keçməyib." Bu həmin gün idi ki, həkim Faruanın ayağına toxunub başını yellədi. Diqqətlə qızdırma cədvəlinə baxıb, gözləri ilə tibb bacısına sanki "Mən bunu demişdim" deyər kimi baxdı. Həmin gecə Farua üzünü pəncərəyə tərəf çevirib donquldandı. "Bütün bu olanlar heç də gülməli deyil," dedi. "Kök Luvien, bu nə deməkdir?" deyə Faruadan soruşanda o cavab vermədi. "Bu gecə sən onu gördün? Sənin qızını gördün?" "Xeyr, qız başqa biri ilə keçib getdi." "Bəlkə həmin adam onun qardaşı idi." Palataya sükut düşdü. Ümumiyyətlə qızın sevgilisi olması təbii bir haldır. Luvien özlüyündə düşündü. Lakin gərək qız buradan oğlanla birlikdə keçməzdi. Farua gecə ərzində mənasını özü belə bilməyən bir neçə iradlı sözlər dedi. Səhəri gün o halsız vəziyyətdən çıxmayıb bir dəfə də olsun pəncərəyə baxmadı və bütün palata onun kədərinə hörmətlə yanaşdı. Lakin axşam həkim istisna olmaqla hamının təəccübünə səbəb olaraq axşam o vəfat etdi. Onun nəşini otaqdan çıxarıb çarpayıya yeni yataq dəsti sərdilər. Mazare tibb bacısını çağırıb dedi ki, Faruanın çarpayısına keçmək istəyir. Tibb bacısı Mazareyə simpatiyası vardı və onun dediyini etdi, yerini dəyişdi. Bütün gecəni Mazare gözünü belə qırpmadı. Xəyallarında yaşıl, güllü donlu, sarışın qızı təsvir edirdi. Səhər tibb bacısı daxil olub pərdəni qaldırdı. Mürgüləyən Mazare oyandı. Alnını pəncərənin şüşəsinə dirədi. "Ah!" o qışqırdı və özünü yastığın üzərinə atdı. "Nə oldu? Nə oldu? Nə oldu sənə?" Başqa yaralı əsgərlər soruşdular. Mazare özünü güclə sakit görünüş almağa məcbur etdi. Mən elə əvvəllər də təxmin edirdim ki, o zarafat edir. Bizimlə məzələnir. Lakin buna baxmayaraq özüm əmin olmaq istədim. Pəncərənin o biri tərəfində hündür boz divar və bir neçə zibil torbasından başqa heç nə yox idi. Həmin an Gömbul və bütün bədəni gipsdə olan Luvien hiss etdi ki,
yanağından göz yaşları axır.